Bioloji fəallığa malik qida əlavəsi nədir? Nə deməkdir? İndi bu qida əlavələrinin bioloji aktiv qida məhsulu kimi adlandırılması, yəni nə qədər doğrudur? Bu bizim ən ağrılı yerimizdir. Səhiyyə Nazirliyinin ən ağrılı yerimizdir. Məsələn, siz gedib aptekdən kərə yağını kapsulda, tabletdə ala bilmirsiniz axı, düzdürmü? Yaxud digər ət məhsullarını və s. Və ona görə bu onlara bir fərq qoyur. Bir gecikmə, bir problem yaşanırmı hər halda? Bir narazılıq varmı ki, siz rəyi gecikdirirsiniz, sahibkarlar narazı qaldılar sizdən, vaxtında vermirsiniz? Sual belə idi. Siz necə düşünürsünüz ki, deməli, əgər bugünə qədər onda Səhiyyə Nazirliyi tərəfindən rəylərin ardıcıl verilməsi və yaxud da bir çox gecikmələrin səbəbi bürokratik əngəl yaradırdı deməli. Siz deyirsiniz ki, bunun qarşısını alırıq. Qarşı tərəf də bildirir ki, bəli. Bürokratik əngəl yaradırsınız. Sovet dönəmində farmakopeya olub. İndi varmı bu? Salam, hər vaxtınız xeyirli olsun. RTV Gündəm efirdədir. Bioloji qida məhsullarından danışacağıq. Hansı ki, bioloji aktiv fəallığa malik qida əlavələri kimi təqdim olunurdu, adı dəyişdi. Bununla bağlı Bİİ sahibkarların nümayəndəsinə, Makromet şirkətinin rəhbərindən danışmışdıq. Konsaltik şirkətinin nümayəndəsi olmuşdu bu məsələ ilə bağlı. Daha sonra Qida Təhlükəsizliyi Agentliyinin rəsmisi iştirak elədi, bizim studiyanın qonağı oldu və bir çox suallara cavab aldıq. Amma biz daha bir suallarımızın daha digər detallarını araşdırmaq üçün, hansı ki bu məsələlərdə rəy verirlər, Söhbət Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzindən gedir və Analitik Ekspertiza Mərkəzinin elmi məsləhətçisi Dosent Nərgiz Məmmədova studiyamızın qonağıdır. Nərgiz xanım, xoş gəlmişsiniz studiyamıza, hər vaxtınız xeyirli olsun. Çox sağ olun, hamınızı salamlayıram. Siz çox sağ olun. Siz yəqin ki, bizim verilişləri izləmişsiniz. Həm Qida Təhlükəsizliyi Agentliyinin nümayəndəsi bizdə çıxış eləmişdi, ondan öncə sahibkarların adından bir nümayəndə də çıxış eləmişdi, danışırdı. Mən istəyərdim ki, bu məsələ ilə bağlı mübahisə doğuran məsələləri, yəni həm də axı burada Səhiyyə Nazirliyində mövqeyi var, Səhiyyə Nazirliyi tərəfindən də rəylər verilir və illərdir bu məhsullar sahibkarlar tərəfindən Azərbaycana gətirilir. Söhbət bioloji aktiv qida məhsullarından gedir, hansı ki, indi adı belə təqdim olunur. Amma istərdim ilkin olaraq bir sual verim sizə. Bioloji fəallığa malik qida əlavəsi nədir, nə deməkdir? Bu məhsullar qida məhsullarına aiddirlər. Onlar qidanın korreksiya funksiyasını daşıyırlar, qidanı korreksiya etmək üçün. Siz bilirsiniz ki, indiki zamanda insanlar düzgün həyat tərzi sürmürlər, düzgün qidalana bilmirlər və bunun üçün də bax, bu məhsulları istifadə, çox vaxtı bu məhsullardan istifadə edirlər. Onların tərkibində təbii mənşəli, hətta sintetik mənşəli maddələr olur. Elə hallar olur ki, dərman vasitələrin içərisində olan belə maddələr də onların içərisində olur. Düzdür, bu hallarda bu maddələr geniş yan təsirlərə malik olmamalıdırlar və zəhərli, toksik olmamalıdır. Ancaq ki, elə ola bilər ki, bu maddələrdə adı çəkilən məhsulların içərisində mövcud olsun və onlar yalnız və yalnız ağız vasitəsilə, yəni peros vasitəsilə qəbul olunmalıdırlar və ən əsası digər qida məhsullarından fərqli olaraq onlar dərman formalarında və yaxud ki, başqa cür desə, farmasevtik formalarda onları deməli, istehsal edirlər. Bunun üçün də onlar belə deyək ki, qida məhsullarına aid olsalar da dərman vasitələrinə aid olmasalar da, onlar sanki sərhəddə yerləşən bir məhsullardır. Bəs bu qida əlavələri deyilirdi əvvəl, hətta Nazirlər Komitəsinin qərarında da qida əlavələri kimi keçib adı. Amma indi bu qida əlavələrinin bioloji aktiv qida məhsulu kimi adlandırılması, yəni nə qədər doğrudur, yəni bu ad dəyişikliyi olub. Ümumiyyətlə, belə deyək də, beynəlxalq ədəbiyyatda bu ad necə keçir? Yəni, istərdim bir mütəxəssis kimi sizin fikrinizi alım. Bu suala görə çox sizə minnətdaram. Bu bizim ən ağrılı yerimizdir, Səhiyyə Nazirliyinin ən ağrılı yerimizdir. Bu məhsulları, qida məhsulları, bioloji aktiv qida məhsulları adlandırmaq heç cür düzgün deyil. Deməli, dünya praktikasına bu zidd gedən bir prosesdir. Niyə görə? Ona görə ki, dünya ədəbiyyatında, dünya praktikasında, bütün ölkələrdə bunların birbaşa funksiyası, mən dediyim kimi, yəni əlavə kimi, qidaya əlavə kimi istifadə olduğu üçün əlavə sözü mövcud olmalıdır. Bunların adı daha düzgün bioloji aktiv qida əlavələri olsa daha da məqsədə uyğun olar. Dünyada, məsələn, onlara ingilis dilində deyirlər
dietary supplement, food supplement, sonra Rusiyada məsələn onlara deyirlər biologiki aktivni dabavki k pişi, Ukraynada deyirlər dietiçni dabavki, Türkiyədə deyirlər qida təqviyələri. Görürsüz, hər ikinci söz orada yəni əlavə deməkdir. Və təkcə bizim ölkədə onları bioloji aktiv qida məhsulları adlandırmaq düzgün deyil. Bu bilirsiz nə deməkdir? Bu o deməkdir ki, yəni insan əgər tutağım ki, aclıq hissi yaratdısa, bəli, gedib o məhsulu götürüb istifadə edə bilər qida məhsulu kimi və bunu ilə də yəni qidalana bilər. Halbuki onların üzərində yazılır, qidanı əvəz etmir. Yəni məhsul deyəndə bu çox geniş məna daşıyan bir sözdür. Məhsul sözü. Bəli. Ona görə də mütləq onların adı dəyişilməlidir. Bu mənim bir... Əslində onda belə çıxır ki, ciddi ziddiyyət əmələ gəlir də. Yəni, mən hesab edirəm ki... Qida məhsulu başqa bir məsələdir, bəli. Yox, başqa məhsul... Tamam fərqlidir, qida məhsulları bilirik də nədir. Amma qida əlavəsi tamam ayrıdır. Tural yəni. Müəllim, bilirsiniz, bunlar qida məhsullarına aiddir. Hı-hı. Ancaq ki, onların adlarında mütləq onların birbaşa funksiyasını daşıyan söz mövcud olmalıdır. Yəni, onlar digər məhsullardan, qida məhsullarından fərqli olaraq dərman formasında istehsal olunurlar. Tablet, kapsul, şərbət və s. Məsələn, siz gedib aptekdən kərə yağını kapsulda, tabletdə ala bilmirsiniz axı, düzdürmü? Yaxud ət məhsullarını və s. Və ona görə bu onlara bir fərq qoyur. Yəni qida əlavəsi, ancaq qida məhsulu deyəndə bu geniş məna daşıyır. Ancaq onlar, biz bunları inkar edə bilmərik. Bunlar qida məhsullarına aid olan məhsullardır. Belə çıxır ki, bir məqamda indi söhbət gedir və gedişatdan. Yəni dediyiniz kimi beynəlxalq təcrübə, beynəlxalq standartlar, ədəbiyyatda. Bəli, çünki bu məhsullar bəli. Əslində elə xaricdə istehsal olunur və biz onu gətirib Azərbaycanda satışı ilə məşğulluqda. Deməli, bunun istehsalçısı xarici dövlətlərdir, ölkə xaricində olan dövlətlərdir və onlar da onu qida əlavəsi kimi qəbul edir və bu cür istehsala verirsə, bizim onun adını dəyişməyimizdə avtomatik olaraq ziddiyyət yaranmır. Yəni biz özümüz istehsal edib adını dəyişsəydik, yenə bəlkə də fikirləşmək olardı. Amma bunun ilkin kökü, mənbəyi, istehsal dönəmi, belə deyim də, köklü tarixinə getsiz, o Azərbaycanda yox, xaricdə istehsal edilib və xaricdən də gəlir Azərbaycana. Deməli, bu ad dəyişikliyi kənar mütəxəssislər tərəfindən də qəbul olunmaya bilər ki, axı bizim beynəlxalq qida əlavəsi kimi təqdim etdiyimiz məhsul siz qida məhsulu adı altında satmaq istəyirsiniz, yaxud da belə. Bilirsiniz, Tural müəllim, öncədən mən bir məqama toxunmaq istəyərdim. Bu məhsullar təkcə xaricdə yox, bizim artıq ölkəmizdə də istehsal olunur. Amma bizdə yeni ola bilər. Bəli, yenidir. Ancaq kök olaraq, əlbəttə, tarixi, baxız, tarixi, mən istəsəz bunu açıqlayım sizə. Keçmişdə, yəni keçən əsrin ortalarında Birləşmiş Amerika ştatlarında yaranmışdılar. Və onların ilk istehsalçısı Karl Reinberg, belə bir kimyaçı var idi. Aha. Onları istehsal eləyib. İlk növbədə o onu deməli istehsal eləyirdi. Əvvəlcədən dostlarına, tanışlarına paylayırdı ki, yəni onların qida rasionlarını zənginləşdirmək üçün kömək eləsin. Və sonra gördü ki, bu çox belə bir populyarlaşdı bunun məhsulları. Verir, hə, effekt verdi. Və bundan sonra bu dedi ki, mən niyə görə bunun üzərində biznes qurmuyum? Və təsəvvür eləyiniz ki, keçən əsrin ortalarında çox qısa bir müddətdə bu şəxs bax bu məhsulların istehsalı ilə milyonçuya çevrildi və digər iş adamları da ona baxıb bunu deməli istehsal etməyə başladılar. Siz tamamilə düzgün buyurursunuz. Yəni xaricdə hər yerdə onlara qida əlavəsi, yəni birbaşa funksiyası ilə bağlı qida əlavəsi adlandırırlar. Keçən dəfə sizin bir müsaviriniz dediniz ki, qida əlavələri başqa bir məhsullardır. Əgər yadınızdadırsa, orada belə bir ifadə istifadə elədi. Həqiqətən də var belə bir şey. Yəni qida əlavəsi nədir? Qida əlavəsi, bax qısa deyəndə, rus dilində onlara deyirlər pişivaya dabavka və food additives ingilis dilində onlara deyirlər. Deməli, onlar məhsullara qatılır və bu məhsulların sadəcə olaraq hansısa organoleptik xüsusiyyətlərini, məsələn deyək ki, onların istifadə müddətini uzadmaq üçün, məsələn, bunlara hansılar aiddir? Rəng verici, dad verici, konservatlar, bax bunlardır qida əlavələri. Türkiyədə onlara deyirlər qida qatqıları.
Əgər problem bununla bağlı idisa ki, onları məsələn bu məhsullarla qatışdırmamaq üçün onların adlarını dəyişdiriblərsə, onda biz də dəyişiklik eləyək və həmin bax o qida əlavələr deyilən bir məhsullara qida katkısı deyək. Siz bilirsiniz ki, bunu filoloqlar da təsdiqləyərlər ki, qatqı sözü var Azərbaycan dilində, qida qatqısı eləsinlər. Bunu isə bioloji aktiv qida əlavəsi mütləq adlandırmalıdır. Bu başqa bir söz ola bilməz. Onda belə deyək də, bioloji fəallığa malik qida əlavələrini, indi keçmiş adı indi olsun qida məhsulları, bunları belə sərbəst alıb istifadə etmək olar yoxsa yox? Ümumiyyətlə qanuna görə olar. Ancaq ki, çox ehtiyatlı. Baxız, əgər istehlakçı bunu öz başına edir, belə deyək, yəni özü eləyirsə, onun gərək müvafiq qaydada buna savadı çatsın. Yəni, həqiqətən də bir analizlər verməlidir və s. Həkimsiz eləmək istəyirsə bunu. Məsələn, görür ki, bunda deyək ki, fol turşusu çatışmamazlığı var və yaxud da ki, yüngül istəyir sakitləşdirici bir vasitədən istifadə eləsin və s. Ancaq buna mənə elə gəlir ki, onun müvafiq savadı olmalıdır. Əgər savadı yoxdursa, onda onun vicdanlı məsləhətçi, həkimi və yaxud da ki, əczaçısı, bəli, tövsiyə, ancaq tövsiyə reseptlərdə bu vasitələr yazıla bilməzdir. Analitik ekspertiza mərkəzi tərəfindən Səhiyyə Nazirliyinin rəyi verilir və mən çox maraqlı, yəni bu rəyin verilməsində, deyəcəm bu sualı niyə verirəm, bir gecikmə, bir problem yaşanırmı hər halda, bir narazılıq varmı ki, siz rəyi gecikdirirsiniz, sahibkarlar narazı qaldılar sizdən, vaxtında vermirsiniz və yaxud da hansısa əngəl yaradırsınız, yoxsa yox. Bu, yəni hər halda bir statistik rəqəm olmasa da bir informasiya varmı bununla bağlı sizdə? Olur şikayətlər, mən sizə deyim ki, bu şikayətlər əsasən əsassız olur. Niyə görə? Əgər bütün prosedura mərhələləri düzgün aparılırsa, yəni vaxtında ödəmə, yəni o varsa və vaxtında verilirsə, bir də bilirsiniz, məsələn, ekspertiza zamanı ekspertlər sorğu verirlər. Məsələn, hansısa bir görəndə ki, nüanslar yaranıb, hansısa suallar yaranıb, o sorğu məktubu göndərir. Əgər bu məktuba vaxtında cavab verilirsə, onda heç bir yəni problem yaranmır. Vaxtında 15 iş günü ərzində onlara cavab verilir. Bir də ki, force major situasiyaları olanda, indi COVID və s. zamanı, əlbəttə ola bilər ki, orada bir problemlər yaransın, ekspertlər xəstələnsin və s. özünüz bilirsiniz. Ancaq belə ciddi bizdə heç vaxtı problemlər yaranmayıb. Niyə verdim bu sualı? Ötən verilişdə Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü rəsmisi bizə çıxış eləyirdi və qeyd elədi ki, ümumiyyətlə bu qaydaların Nazirlər Kabineti tərəfindən son qəbul olunan qərarın səbəbi əslində budur ki, artıq bu sahibkarlar bir 5 il ərzində Səhiyyə Nazirliyindən, yəni hər dəfə rəy almalı olmayacaqlar. Yəni 5 il ərzində artıq bir rəy alınırsa, bu 5 il ərzində onların fəaliyyətini tənzimləyəcək rəydir. Və mənim belə bir sualım oldu, onu indi həm də təkrar da təqdim eləyə bilərəm tamaşaçılara. Və sual belə oldu ki, yəni bu prosesin gedişatı, əgər bu yenilənmə gedirsə, Nazirlər Kabineti bu qərarı veribsə, təbii ki, Nazirlər Kabineti qarşısında məsələ qaldırılıb ki, bu qərara gəlib çatıb. Yəni Qida Təhlükəsizliyi Agentliyi bu məsələ ilə bağlı müraciətlər etməsə, bu proseslə bağlı yazışmalar olmasa, gedişat olmasa, prosedur qayda olmasa, yəni o qərarlar verilmir də. Gəlib ona çatana qədər bir mərhələ var. Və dedim ki, yəni bir sual belə idi. Siz necə düşünürsünüz ki, deməli, əgər bu günə qədər onda Səhiyyə Nazirliyi tərəfindən rəylərin ardıcıl verilməsi və yaxud da bir çox gecikmələrin səbəbi bürokratik əngəl yaradırdı deməli. Siz deyirsiniz ki, bunun qarşısını alırıq. Qarşı tərəf də bildirir ki, bəli. Mən indi siz Səhiyyə Nazirliyi nümayəndəsiniz, Analitik Ekspertiza Mərkəzinin rəsmisisiniz və bu rəylərin verilməsində məsələ Analitik Ekspertiza Mərkəzi məşğul olur. Necə düşünürsünüz? Bürokratik əngəl yaradırsınız? Baxız, Tural müəllim, gəliz belə danışaq da, yəni əvvəlcədən necə idi və indi necədir və bürokratik, yəni burada əngəllər yaranması nə deməkdir, mən sözün düzü tam başa düşmürəm. Ola bilər ki, bu yoldaş öz fikrini düzgün ifadə etməyib, indi mən deyim, əvvəllər necə idi. Baxız, əvvəllər sadəcə olaraq bu məhsullar, əgər xaricdən gəlirdilərsə, onlara dərman vasitəsi olub-olmamasına dair rəy verirdi bizim təşkilat və bu təşkilatın ekspertizası iki mərhələli keçirdi. İki mərhələli. Birinci mərhələli laboratoriya, ikinci isə sənədlərin yoxlanışı. Yəni, biz qeydiyyat prosesini aparmırdıq və aparmamışıq, aparmayacağıq da. Ona görə ki, bunlar qida məhsulları olduğu üçün, qida məhsullarına, mən vurguladım buna, aid olduğu üçün,
onları deməli mütləq Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyə aparmalıdır bu prosesi və biz bu qeydiyyat prosesini çox gözləyirdik. Biz sadəcə olaraq rəy verirdik. Bəli. Yəni dərman vasitəsidir və yaxud da ki, dərman vasitəsi deyildir. Burada heç bir bürokratik mərhələlər və s. olmurdu. Hər seriyaya biz bunu verirdik. Deməli, niyə görə hər seriyə? Və mən hesab eləyirəm, düzdür, indi deyirlər ki, 5 il müddətində bir dəfə bizdən alınacaq rəy. Yəni, bu onların qərarıdır və mən onların qərarına heç cür qarışa bilmərəm. Ancaq mənim fikrimcə, bir alim fikridir bu. Bəli. Mən hesab eləyirəm ki, bu düzgün deyil. Niyə? Ona görə ki, hər seriya tərkibinə görə fərqlənə bilər. Bizdə çox nüfuzlu bir laboratoriya var. Hansı ki, həmin bax bu məhsulların içərisində reseptorada göstərilməyən dərman maddələrini təyin eləyə bilir. Yəni bizim laboratoriya kimi onu heç bir digər laboratoriya eləyə bilməz. Hansı maddələrdir? Məsələn, mən sizə misal olaraq bunu deyim. Tutaram ki, arıqlamaq üçün bir məhsuldur. İçində sadə bir maddələr var. Nə bilim, L-karnitin, nə bilim, alfa-lipoid turşusu və s. və baxırsan ki, bu cür nə effekt bu heç vaxtı verə bilməz. Və artıq bunu göndərirlər laboratoriyada müəyyən ekspertizadan keçirdirlər və müəyyən eləyirlər ki, bunun içərisində elə bir maddə, dərman maddəsi var ki, hansı ki, hətta deyək ki, tibbi praktikada da bunu icazə vermirlər. O qədər bunun əlavə təsirləri var. Çox intensiv arıqlama verir, ancaq insan orqanizminə çox böyük zərər verir. Məsələn, bax, belə bir maddələrdən biri sibutramin deyilən bir maddə ola bilər. Və onu təyin eləyirlər. Ola bilər ki, bir partiyada olsun bu maddə, digər partiyada olmasın. Bir partiyanın orqanoliptik xüsusiyyətlərini hansılar ki, biz müəyyən eləyirik. Bəli. Onlar normal olsun, digərinki normal olmasın. Ona görə də monitoring olanda hər partiya iki tərəfdən monitoring etməlidir. Hər partiya. Bu mənim bir alim kimi fikrimdir. Yəni, bu həm də bir məqama gətirib çıxara bilməz mi? Tutaq ki, bir sahibkar təzə gəlir bu işə qoşulur və bəli gətirir, yoxlayırlar, rəyini aldı Səhiyyə Nazirliyindən, əla hər şey müsbət yüksək səviyyədə. Növbəti dəfə artıq bunun artıq icazəsi var axı və bunu daha yoxlamayacaqlar və bu istənilən məhsulun tərkibində dəyişikliklə, səhvlə və yaxud da ki, bilmədən, bilərəkdən bu addımları ata bilər. Bu təhlükəli ola bilərmi? Tural müəllim, onlar özləri yoxlayacaqlar hər bir partiyanı. Ancaq bu dərman maddələrinin məhz orada təyini ilə bağlı o spesifikliyi var. Ha. O sizdə? Onu bizdə laboratoriyada daha da yaxşı, bizim təcrübəmiz daha da yaxşıdır və biz illərdir bununla məşğuluq. Yəni, aynen, dərman maddələrini məhz... Ola bilər ki, hər digər mərhələ biraz yumşalsın, biraz qısa müddətdə keçirsin, ancaq keçirilməlidir. Yəni, bu bürokratik əngəl deyil. Yəni, söhbət əhalinin sağlamlığından gedirsə... Bəli, bəli. Bizim hər iki qurumun, istər analitik ekspertiza mərkəzinin, istər Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin işçiləri ilk növbədə gerek... bu məhsulların keyfiyyətli məhsulları istehlakçıya çatdırmağı bacarmalıdırlar. Yəni, kömək etməlidir, zaten belə deyək. Zaten hər iki qurumun fəaliyyətinin məqsədi Azərbaycan xalqının, əhalinin, vətəndaşın, qonaqların, Azərbaycanda olan şəxslərin sağlamlığını qorumaq üçün çalışırlar. Yəni, məqsəd budur təbii ki. Freesale-dan danışmaq istəyirəm. Azad satış sertifikatı. Bəli, sərbəst satış sertifikatından gedir. Rəy verilən sənədlərin dil əvvəllər qəbulunda olub bu sənəd, amma indi yoxdur. Nə üçün yoxdur və bu olanda hansı müsbət tərəfi var idi? Yoxdursa, lazım idi mi çıxardılar, yoxsa bu olmağı daha yaxşı idi? Buyurun. Ümumiyyətlə, 2014-cü iləcən, mən sizə bax bu məsələni deyim. 2014-cü iləcən Azərbaycan bu məhsulları tam ciddi qəbul etmirdi. 2014-cü ildən sonra artıq ki, görəndə ki, tələbat var, bu məhsullar gətirilir bizim ölkəyə, düzdür, siz demişkən istehsal olunmurdu o vaxtda. Ancaq ki, gətirilir də artıq və ondan sonra normativ sənəd yaradıldı və bu normativ sənədin əsasında biz başladıq ekspertiza eləməyə. Səhiyyə Nazirliyi başladı bu məhsulları ekspertiza eləməyə və orada freesale sertifikatı var idi. Əsas məqsəd o idi ki, ölkəyə normal məhsullar gəlsin, hansılar ki, öz ölkələrində istehsal olunur. Və orada istifadə olunur
soran bizə gəlir. Artıq qaydalar təsdiq olunanda, o qaydaların layihəsini biz verəndə, yəni ekspertiza qaydalarının, hansı ki indi mövcuddur, 287 sayılı Nazirlər Kabinetinin qərarına əsasən, həmin bax bu layihəni verəndə biz ora yazmışdıq free sale-ı. Hansı səbəbdən o free sale sertifikatı oradan götürüblər, mən bilmirəm. Mən sadəcə olaraq, mən belə fikirləşirəm ki, niyə görə götürüblər? Ona görə ki, artıq bir məqam olanda bizdə biz bunu istehsal eləyə bilmirdik hər hansısa bir tərkibi. Bəli. Bizə lazım idi ki, sifarişlə tərkiblər gəlsin. Aynen. Azərbaycana. Və ola bilər ona görə götürüblər. Ancaq layihəmizdə var idi bizim free sale sertifikat. Aydındır. Siz 287 saylı qərardan danışdınız. Bu Nazirlər Kabinetinin ekspertiza. Yəni 287 saylı qərar təsdiq edilən bioloji fəallığa malik qida əlavələrinin ekspertizadan keçirilməsi qaydalarına görə, yəni ekspertiza aparılma hüququ kimə, daha doğrusu hansı quruma məxsusdur? Yəni bununla bağlı idi bu qərar və indi o qərarla bağlı bir açıqlama verə bilərsiniz? Yəni konkret olaraq bu ekspertizanın aparılma hüququ əslində yəni kimə daha çox belə deyək də məxsus olub olmamasını? Tural müəllim, mən çox istəyirəm ki, siz bir məqamı burada qeyd edəsiniz ki, bu ekspertiza hansı ekspertizadır? Məhsulun dərman vasitəsi olub-olmamasını təyini ilə bağlı ekspertiza. Aha. Və bu səlahət birbaşa, əlbəttə ki, Səhiyyə Nazirliyinin müvafiq qurumuna, həmin o qaydada yazılıb, 1.2 bənddə göstərilib, Səhiyyə Nazirliyinin müvafiq səlahətli orqanına, həvalə olunsun. Yəni ki, analitik ekspertiza mərkəzinə. Burada söz gedir sadəcə olaraq dərman vasitəsi olub-olmamasının təyini. Və qeydiyyat prosesi isə indiki hal-hazırda. Bəli, mən sizə deyim ki, Tural müəllim, biz çox gözləyirik bu qeydiyyat prosesini. Qeydiyyat prosesi həqiqətən də çox gözəl bir prosesdir. Bütün dünyanın, bütün demək olar ki, inkişaf olunmuş iqtisadiyyatı, inkişaf olunmuş deməli ölkələrdə bu proses var və bizdə də olmalı idi və çoxdan olmalı idi. Və indi bu səlahəti veriblər Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə. Bu çox ciddi bir qurumdur. Biz onlarda dəfələrlə qonaq olmuşuq bizim təşkilatımız. Onlarla bizim monitoring qarşılıqlı mübadilə olub, əməkdaşlıq haqqında, bəli. Bizdə monitoring aparmaq, iki tərəfli monitoring aparmaq, memorandum. Bəli, birgə fəaliyyət. Yəni, bəli, memorandum biz imzalamışıq onlarla bir yerdə və onlar çox ciddi hazırlaşırlar bu prosesə və bu, mən istəyirəm ki, istehlakçı, ərizəçi və digər şəxslər başa düşsünlər ki, qeydiyyat prosesi ilə, yəni bu məhsulun dərman vasitələrinə aid olub-olmamasını təyin edən proses fərqli bir proseslərdir. Qeydiyyat prosesi başlayır ta ki, xam malın ekspertizası, ondan sonra istehsalatın ekspertizası və s. və s. ta ki, onun tam realizasiyasına can. Yəni, bütün mərhələlərdə onların səlahiyyətləri var. Yəni, burada, yəni, bu məsələ ilə bağlı, bəli. Aydındır. Bəs bu məhsulların yararlığa görə stabillik tələbi varmı? Varsa, yəni bunu izah istəyərdim sizdən alıb. İndi çox güman ki, mən bilmirəm, qeydiyyat zamanı bunu istəyəcəklər, yəni qarşı tərəf, yəni çox güman ki, istəyərlər. Ancaq ki, biz hansı hallarda bunu istəyirdik, yəni bu sənədi istəyirdik. Baxız, tutaqım ki, yenə də misal, tutaqım ki, bir məhsul gətirirlər, vitamin D, deyək zeytun yağının içərisində həll olunmuş vitamin Y-dir və onun yararlılıq müddəti 5 il. Başqa heç bir maddə, yəni köməkçi maddə buna qatılmayıb. Belə hallarda biz sual verirdik ki, 5 il ərzində buna siz yararlılıq müddəti qoymuşsunuz. Zəhmət olmasa bizə bunun stabillik haqqında sənədini təqdim eləyiniz ki, siz stabilliyə dair hansısa tədqiqatlar aparmışsınız ki, bu 5 il, yəni dəyişikliksiz, kimyavi dəyişikliksiz qalır bu məhsul. Elə hallarda istəmişik, bu hallarda istəmişik, bir də hansı hallarda? Tutaqım ki, bir partiyaya bax gəlir. Bir partiyaya gəlir, yararlılıq müddəti qoyub 2 il, bəli. Gələn dəfə götürür onu eləyir 3 il. Biz də onlara sual verirdik. Sizdə keçən dəfə, bax yenə də bax görürsünüz, hər bir partiyanın
yəni iki tərəfli monitorinqi olsa çox gözəl olar. Bax bu hallarda fikir veririk ki, yəni bu 2 il idi, 3 il eləyiblər. Biz soruşuruq ki, onda zəhmət olmasa stabillik tədqiqatlarını təqdim eləyiniz. Bəli. Ki niyə görə siz 2 il idi, indi olub 3 il. İndi 3 il yararlılıq müddəti vermisiniz. Bu 3 ildə yəni ki, problem olmayacaq bunun, kimyəvi dəyişikliyi olacaq, olmayacaq. Və elə hallarda, ancaq digər hallarda bizim yəni səlahiyyətimiz yox idi onlardan bunu istəmək. Ancaq yəni bax bu hallarda eləmiş. Bəs multivitaminlərin tərkibi necə təyin olunur? Yəni metod tətbiq olunurmu? Hansı metodla olur? Yoxsa ümumiyyətlə metod yoxdur bunda? Bununla bağlı istərdim fikriniz. Multivitamin və yaxud ki polivitamin preparatlar çox ciddi bir problemdir və adətən əgər istehsalçı öz metodikasını təqdim eləyirsə, elə hallarda bizim deməli laboratoriya onu müəyyən eləyirdi. Baxın, hər bir vitaminin farmakopeya üsulu ilə təyin etmə metodikası var. Ancaq ki bu vitaminlər bir-birləri ilə bir yerdə olanda, bir məhsulun içərisində olanda onlar maneçilik törədəcəklər ki, bu metodikanı ayrı-ayrılıqda tətbiq etməyə. Və belə hallarda problem olmasın, nəticə düzgün olmasın deyə onda istehsalçı öz metodikasını təqdim etməlidir. Əgər metodika yoxdursa və bunu ümumi hər vitamini ayrılıqda, hər vitamin üçün ayrılıqda nəzərdə tutulmuş metodika ilə təyin olunsa, orada nəticələr düzgün ola bilər ki, olmasın. Və bizdə necə olub? Yəni ki, belə hallarda əgər metodika var idi, biz təyin eləyirdik. Yox, spesifikasiyada göstərilən göstəricilər var. Hansı göstəricilərdir? Rəng, sıxlıq, məsələn deyək ki, müəyyən parametrlər var ki, dat və s. onları biz təyin edirik. Məsələn, orada tabletlərin, kapsulların spesifik parametrləri var. Onları təyin edirik. Bu spesifiklik mütləq nəzərə alınmalıdır bu məhsullarda. Nərgiz xanım, Qida Təhlükəsizliyi Agentliyinin nümayəndəsi ilə bir söhbət eləyəndə mən vitamin C ilə bağlı bir sual vermişdim. Hansı ki, onun müəyyən olunan doza, belə deyək də, Azərbaycanda dərman vasitəsi kimi qəbul olunur. Amma Türkiyədə o qida əlavəsi kimi qəbul olunur. Açığı qarşı tərəfdir ki, bu bizə aid olmayan məsələdir. Yəni, bu sualı çox istərdim ki, Səhiyyə Nazirinin nümayəndəsi cavab versin və siz bugün studiyadasınız. Elə bu sualı cavab almaq istərdim, sizin açıqlayardınız. Buyurun. Deməli, baxız, dərman vasitələri qanununda belə bir ifadə var. Yəni, dərman vasitəsi ilə bioloji aktiv qida məhsulu, belə onların təzadı ilə deyim, yəni eyni tərkibdə və dozada ola bilməz. Bizdə isə qeydiyyatda dərman vasitələrinin reyestrində 1000 miliqramlıq vitamin C var. Və siz təsəvvür edirsiniz ki, onunla miqdar eyni ola bilməz. Və ona görə də biz az götürürük və bundan da başqa. Baxırız, gündəlik tələbat insan üçün 90 miliqram təşkil edir vitamin C-nin. Bioloji fəallığa malik qida əlavələrin içərisində bu miqdar deməli 10 dəfə çox ola bilər vitamin C üçün. 90-ı vurursunuz ona nə qədər eləyir? 900. Bax belə. Yəni ki, əsas səbəb odur ki, bizim reyestrdə dərman var. Yəni, qoy Türkiyədən gətirməsinə, başqa bir yerdən gətirsinə. Və yaxud da ki, onun o dozu aşağı salınıb gətirilə bilər. Onda bilirsiniz, belə də bir, hə, orada satılacaq, resell veriləcək. Ola bilər ki, yəni digər, mən məsələn internet səhifələrində tapmışam elə bir məhsul var ki, yəni 900 miliqram, 500 deyə gətirə bilər. Yəni, ondan da kiçik dozu da gətirə bilər. Və bundan da başqa bilirsiniz, vacib deyir ki, istehlakçı məhz onu qida əlavəsi kimi qəbul eləsin. Dərman vasitəsi var da 1000 miliqramı qəbul eləsin dərman vasitəsi kimi. Bəlkə onda alınan rəydə, rüsumda fərq edir onda? Yox, yox, rüsum məsələsi orada deyil. Orada yenə də deyirəm, istehlakçı üçün... Yox, bildim, qida əlavəsi kimi yox, dərman vasitəsi kimi gətirəndə bəlkə daha fərqli yönü var, gedişatı var, sahibkara o daha... Yəni, sahibkar, bilirsiniz, adətən çox az sahibkarlar var ki, hansılar həm dərman vasitəsi gətirir, həm də ki, qida əlavəsi gətirir. Əsasən, yəni ki, var ancaq elə sahibkarlar var, bununla məşğul olurlar. Sadəcə olaraq qida məhsullarını gətirmək, qida əlavələrini gətirmək biraz onlar üçün
asan gəlir deyən ola bilər. Dərman vasitələrinin qeydiyyatı çox uzun bir prosesdir, çox prosesdir. İndi də bax bu prosesdə bilirsiniz genişləndi, onun ki qeydiyyat prosesi başlandı. Bəlkə bundan sonra onlar başqa cür hərəkət eləyəcəklər. Mən deyə bilmərəm. Ancaq əsas səbəb budur. Yəni ola bilər ki dünyada başqa cür olsun, bizdə başqa cür olsun. Bu da bununla bağlı. Yəni bir qədər öncə danışanda məsələn biz qeyd elədik danışdıq rəyin alınmasında yoxlama prosesi ilə bağlı. Məsələn müsbət rəy alınan vaxt məhsulların analizi aparılır yəqin ki də, düzdürmü? Yəni o proses varmı? Necə müsbət? Müsbət rəy almaq üçün məsələn sahibkar müraciət edir və məhsulların analizi aparılır da sizin tərəfinizdən. Hə, yəni ümumiyyətlə bizdə Tural müəllim mərhələlər necədir? Bax siz verirsiz ərizəçi gətirir məhsulunu, nümunələri və bu nümunələri biz birinci laboratoriyada analiz eləyirik. Sonra isə onların deməli sənədləri də yoxlanılır və orada uşa həll olunur ki, yəni ki buna rəy verilsin ki, dərman vasitəsi deyildirsə, əgər biz buna veririksə, deməli bu artıq tam keçdi. Yəni müsbət rəy aldı. Yəni belə bir şey anlayış yoxdur, müsbət mənfi rəy. Bu elə bilginən ki, loru dilində deyilir də, müsbət rəy, mənfi rəy. Əgər məsələn onun içərisində hər hansısa bir dərman maddəsi müəyyən oldu, yaxud da ki, orqanoleptik xüsusiyyətləri və yaxud da ki, deyək ki, hansısa bir vitaminin və yaxud da ki, mineralın onun içərisində mövcud olmaması müəyyən olunmursa tərəfimizdən biz ona siz necə deyirsiniz, mənfi rəy. Yəni ki, yazırıq ki, bu dərman vasitəsidir. Yəni ki, artıq o bir də əlavəsi deyil. Hə, ya və yaxud da ki, indi biz bilirsiniz, biraz o ekspertiza rəyinin strukturu dəyişib biz yazırıq ki, biz müəyyən eləyəndə bunu müəyyən elədik ki, bu xüsusiyyətlər çıxıb və biz buna dərman vasitəsi olub-olmamasına dair rəy verə bilmirik. Bax buna biz deyirik artıq mənfi rəy. Yəni mən belə başa düşdüm ki, siz analitik ekspertiza mərkəzi olaraq Səhiyyə Nazirliyinin qida təhlükəsizliyi agentliyi ilə birgə bu işin fəaliyyətdə olmasını, yəni bu siyasəti adətən məsələn ola bilərmi, necə düşünürsünüz? Yəni sırf bir qurum tənzimləsən, amma yox. Siz hesab edirsiniz ki, məncə Səhiyyə Nazirliyi ilə qida təhlükəsizliyi agentliyinin əl bir olmalıdır. Tək əldən səs çıxmaz. Mütləq bir yerdə. Niyə görə? Yenə də təkrar eləyirəm. Bunlar sırf onları kərə yağı ilə və yaxud da Qızıl Əhməd alması ilə müqayisə etmək olmaz bu məhsullar. Bu məhsullar dərman formalarında, farmasevtik formalarda istehsal olunur və onlar dərman vasitəsi olmadığı üçün bir tərəfdən nə dərman vasitəsidirlər, digər tərəfdən qida məhsullarıdırlar və sərhəddə yerləşən bir vasitələrdir və ona görə də hər iki tərəf onlara monitorinq etməlidir, kontrol etməlidir. Bir çox yormayacağam sizi əslində, yəni bir neçə sualla bitirirəm. Məhsulun minimum keyfiyyət göstəriciləri yoxlandıqda, yəni konkret nəyi yoxlamaq lazımdır? Hər məhsul üçün bu individualdır. Hər məhsul üçün individualdır. Bilirsiniz, bioloji aktiv qida əlavələri onlar çox böyük bir təsnifata malikdirlər. Və hər bir vasitəyə orada individual yanaşma olur və biz tərəfdən spesifikasiyada göstərilən göstəricilər yoxlanılır. Yenə də deyirəm, orqanoleptik, hansısa kapsulların, tabletlərin onların deməli xüsusi spesifik parametrləri var ki, hansılar ki yoxlanılmalıdır. Biz də onları yoxlanırıq və ən əsas biz tərəfdən mən bir daha istəyirəm bunu qeyd edəm. Bunların içərisində reseptorada göstərilməyən dərman maddələri müəyyən edirik biz. Yəni yenə də deyirəm, hansılar ki, baxız, siz elə şirkətlər var ki, əlbəttə ki mən onların adlarını çəkməyəcəyəm. Bu məhsullar asılılıq yaranır onlarda. Yəni istifadə eləyir, oy mənə necə kömək elədi, mən yenə də gedim alım. Əksər hallarda əgər siz analiz eləsəz bu məhsulları, görəcəksiniz ki, onların içərisində elə bir maddələr var ki, onlarda asılılıq yaranır. Bax, biz bu maddələrin mövcudluğunu yoxlayırıq onların içərisində və nəticədə bu məhsulun dərman vasitəsi olub-olmamasını, yalnız olub-olmamasının rəyini veririk. Yəni, indiki bu səlahiyyətə malik olan qeydiyyat prosesini biz heç vaxt eləməmişik. Və eləməyə də fikrimiz də yoxdur. Aynen. Yəni sadəcə olaraq indi isə bu qeydiyyat prosesində, yəni o sənədlərin içərisində bizim rəy də var. Yəni o rəy mütləq onlar istəyirlər ki, yəni dərman vasitəsi olub-olmamasını müəyyən etmək.
Bu mən bir araşdırdım. Azərbaycanda əvvəl olub, Sovet dövründə farmakopeya olub. İndi varmı bu? Mən istinad olaraq da istərdim ki, varmı? Varmı? Hə, yox, bir dənə bilim, sonra ikinci. Baxız, ümumiyyətlə hər hansısa bir ölkədə farmakopeya olması üçün gərək bu deməli bizim öz əczaçılıq bazarımızda təxmini 30-40% istehsal olunan dərman vasitələri tərəfimizdən istehsal olsun, yerli istehsal da olsun. Bəli. Ancaq ki, əvvəllər niyə görə var idi? Ona görə ki, biz Sovet dövründə SSR-də yaşayırdıq və SSR-in farmakopeyası var idi və 11 dənə farmakopeya nəşr olundu və ondan sonra da indi məsələn Rusiyanın ki var, ayrıca Belarusun ki, bizimki hələ ki yoxdur. Ona görə ki, o istehsal prosesi bizdə faiz o qədər yoxdur. Ancaq biz istifadə eləyirik. Avropa farmakopeyasını, Rusiya farmakopeyasını. Hansı qaydalara əsas götürürsüz? Əsasən Avropa farmakopeyasında olan, yəni ki, dərman vasitələrinə bu aiddir. Aha. Və biz əsasən Avropa farmakopeyasını, beynəlxalq farmakopeya da var. Biz bir çox farmakopeyalardan istifadə edirik. Yəni konkret norma yoxdur, onu da belə başa düşdüm də. Yəni yox, elə normalar bu farmakopeyaların yəni, içərisindədir də. Siz məsələn ola bilər ki, analiz gedəndə yoxlama aparırsınız. Bir dəfə Avropa istinad eləyə bilərsiniz, bir dəfə tox Rusiyaya və yaxud da ki, digər ölkəyə. Onların içərisində olan üsullar üstün var. Üstün olan hansıdır? Avropa farmakopeyası. Avropa farmakopeyası və baxız, bizdə norma yenə də deyirəm, baxır məhsulun spesifikliyinə. Əgər Hindistanın məhsuludursa, biz onların farmakopeyasından istifadə eləyirik. Əgər bu Avropadan gəlsə, Avropa farmakopeyası, Türkiyədən gəlsə, onda Avropa farmakopeyasından istifadə eləyirik və s. Yəni ki, bu məhsul individuallığından asılıdır. Yəni demək olmaz ki, norma yoxdur. Elə demək olar ki, bu üsullar bir-birlərinə oxşardır. Müxtəlif farmakopeyada, Belarusun farmakopeyası, Rusiyanın farmakopeyası, Avropa farmakopeyası, siz açsanız onlar bəlkə də bir-birlərinə elə bir tərcümə eləyiblər, qoyublar. Yəni onu əslində siz daha yaxşı bilməlisiniz. Bəli. Bizim biz onu araşdırsa bəlkə də bilməyə bilər. Yəni oradakı olan terminologiya, falan detallar sizin üçün daha uyğundur. Qida Təhlükəsizliyi Agentliyi və Analitik Tibbi Ekspertiza Mərkəzi Səhiyyə Nazirliyi tərəfindən bir sahibkarın gətirdiyi məhsulu yoxlayır və burada siz rəy verirsiniz və belə deyək də bir də Qida Təhlükəsizliyi Agentliyi rəy verir. Ziddiyyət ola bilər. Məsələn, qarşı tərəf Qida Təhlükəsizliyi Agentliyi rəy çıxara bilər ki, məsələn deyirəm, bu məhsulla bağlı bu məqbuldur. Hansı addımda siz deyə bilərsiniz, xeyr, biz bunu məqbul saymırıq. Müəyyən məsələdə hansınızın cavabı üstün olacaq? Burada bax bu prosesi siz yenə də mən istəyirəm siz tam bax buyurun, sizə buyurun, izah edəm. Buyurun, buyurun. Yəni baxız qeydiyyat prosesidir. Əsas üstünlük onlardır, onlar eləyirlər. Bəli, bəli, qeydiyyat nəşim yoxdur. Hər şey əsas olaraq, son söz onlarındır. Son söz onları biz yalnız və yalnız bu məhsulun dərman vasitəsi olub olmamasını təyin eləyirik. Qutardı, getdi. Yəni siz rəy versəz ki, aha, bu məhsul dərman vasitəsi deyil. Dərman vasitəsi deyil və yaxud da dərman vasitəsidir. Yox, məsələn, hə, dərman yəni, vasitəsi. Yəni, ya belə yaxşı olacaq da. Ola bilərmi Qida Təhlükəsizliyi Agentliyi tərəfindən sizin rəy qəbul edilməsi? Onların öz laboratoriyası. Heç vaxt onlar bunu eləməzlər. Ona görə ki, onlar çox belə müdrik hərəkətlər eləyirlər bu sahədə. Onlar həmişə bizim rəyinlə. Hərdən bilirsiniz, ərizəçilər... Amma olub, məsələn, mən bir etiraz yazmışdılar, sahibkarı dedi ki, məsələn, bizə rəy verib, müsbət rəy, yəni müsbət sayır da, tutaq ki, qida əlavəsi gətirib, onun yəni yoxlanılıb ki, bu dərman vasitəsi deyil, amma düzdür, bunu Qida Təhlükəsizliyi Agentliyinin rəsmisi də təksib elədi ki, elə şey ola bilməz ki, Səhiyyə Nazirliyi tərəfindən rəy verilsin və biz onu qəbul etməyik. Amma belə bir problem yaşanıbmış. Yox. Tural müəllim, bilirsiniz bu necə olur? Bax, mən sizə deyim. Yəni ki, ola bilər ki, belə hallar olsun. Yəni, ərizəçilər hər zaman öz tərəfinə istəyirlər. Ziddiyyət onlarla Qida Təhlükəsizliyi Agentliyi arasında yarana bilər. Bizi ilə Qida Təhlükəsizliyi Agentliyi arasında heç cür ziddiyyət yarana bilməz. Biz rəy vermişik ki, dərman vasitəsi deyil. İndi onlar da hansısa bir parametrləri orada müəyyən edəndə, tutaqım ki, hansısa vitaminin miqdarı az çıxıb, çox çıxıb. Hə, onlar da deyir, necə olur ki, biz bunlardan məsələn deyək ki, müsbət almışıq. Onlar dediyim müsbət onu nəyə nəzərdə tutulur? Yəni ki, bu, yəni axı, bunun buna heç bir aidiyyəti yoxdur axı. Biz vermişik ki, dərman vasitəsi deyil. Digər parametrləri onlar müəyyən eləyirlər. Onlar elə bir parametrlər müəyyən eləyir, hansılar ki, biz eləmirik. Biz miqdara baxırıq. Biz mən sizə dediyim yanı ki, reseptor. Amma baxın, gördünüz bu məqamda sahibkarda bir çaşqınlıq, bir narahatlıq yaranır zaten. Onda deməli
qarşılıqlı bir mübadilə olmalıdır sizinlə qida təhlükəsi arasında bu məsələ. Əlbəttə var. Bizdə daimə bilirsiniz dairəvi masalar keçiririk. Bəli. Biz onlarla onlar bizə yəni əvvəlcədən bu prosedura başlayanda onlar bizə çoxlu zənglər edirlər. Lap əvvəllər, yəni belə deyək. İndi də bilirsiniz, daha sıxıldım deyəsən. Daha indi bilirsiniz daha sərbəst olublar, düzdür. Daha sərbəst olurlar, səlahiyyətləri də böyükdür. Və biz sevinirik. İkimizin də məqsədi eynidir. 7 ildir artıq fəaliyyət göstərir qida təhlükəsi. Bəli. Və artıq biz onlara görə sevinirik ki, onlar bu prosesi başlayıblar. Siz bilirsiniz bu nə qədər çətin bir işdir. Nə qədər böyük bir təcrübə tələb eləyən bir işdir. Nə qədər belə bax keçən dəfə mən çox sevindim ki, onların mütəxəssisləri dedi ki, bizim lazımi səviyyədə bunun üçün aparatlarımız da var, işçilərimiz də var. Biz çox sevindik. Konkret mübahisə yaradan predmet olaraq da sizinlə qurum arasında bir dərman vasitəsi var ki, preparat məsələn. O sizinlə o qurum arasında bir elə şey olmayıb. Dural mənim. Ola bilər ki, ərizəçi hansısa bir, yəni çıxış yolu axtarmaq üçün bunu belə şişirdib, belə bir təqdim edib. Ancaq yox. Biz nəsə deyək ki, bu dərman vasitəsi deyil və onlar desən, yox, dərman vasitəsi belə şey olmayıb. Yəni belə bütün hallarda təşəkkür edirəm sizə. Məncə biz kifayət qədər geniş danışdıq və ətraflı suallarımıza da cavab aldıq sizdən. Minnətdaram. Həm də sizin kimi tanınmış elm adamı, elm xadimi ilə görüşmək də bizim üçün yəni çox böyük bir şərəfdir. Sizinlə xoş gəlmisiniz bir daha bizim studiyamıza. Çox sevindik. Yəni dəvətimizi qəbul edib gəldiyiniz üçün də mən Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzi rəhbərliyinə də sizə də təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən də istəyərdim sizə öz növbəmdə təşəkkürlüyümü bildirəm ki, siz belə bir aktual mövzuya toxunmusunuz. Çox minnətdaram sizə. Siz sağ olun. Çox sağ olun. Çox sağ olun. Biz çalışdıq ki, bu sahədə olan bir çox suallara cavab axtaraq və bəlkə də tapdıq, bilmirəm. Bunu siz bizdən daha yaxşı biləcəksiniz. Çünki bu günə qədər biz həm sahibkarların nümayəndəsi ilə, eyni zamanda Qida Təhlükəsizliyi Agentliyinin rəsmisi ilə və Səhiyyə Nazirliyinin nümayəndəsi ilə də bu suallara cavab axtarmağa çalışdıq. Qərarlar sizindir. Şərhlərdə yaza bilərsiniz və paylaşa bilərsiniz. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.